Bu gün Azərbaycan Texniki Universitetinin qarşısındayıq. İnformasiya texnologiyaları üzrə mütəxəssis olan Kərim Tahiroğlunun kitabının açılış mərasimindəyik. Əlimdə tutduğum yeni nəşir isə Proqramçı olmaq istəyirəm adlı yeni nəşirdir. A-dan Z-yə qədər yol xəritəsi. İnformasiya texnologiyaları üzrə mütəxəssis Kərim Tahiroğlunun kitab təqdimatı keçirilib. Tədbir Azərbaycan Texniki Universitetində təşkil olunub. Bu müəllifin sayca ikinci kitabdır. Bildiyiniz kimi, bugün proqramlaşdırma ən çox qazandıran, ən çox populyar olan sahələrdən biridir. Və təbii ki, bu peşəyə yiyələnmək istəyənlərin sayı da gündən-günə artır. Mənim də məqsədim bu sahəyə maraq göstərənlər, proqramçı olmaq istəyənlər üçün bir yol xəritəsi hazırlamaq idi. Kitabda da məhz bu yol xəritəsi təqdim edilir. Proqramçı olmaq istəyən nədən başlamalıdır? Hansı sahələrə yönəlməlidir? Hansı proqramlaşdırma dilini seçməlidir? İşlə nə cür təmin olunmalıdır? Bu kimi suallar hamısı mənim kitabımda ətraflı cavabını tapır. Kərim Tahiroğlunun sözlərinə görə, bu yeni nəşir 3 ilə ərsəyə gəlib. Proqramçı olmaq istəyirəm adlanan kitabda IT mütəxəssislərinə tövsiyələr öz əksini tapıb. Bu sahəyə maraq göstərən əksər insanlar hardan, nə cür, necə başlamağı bilmirlər. Bu uzun yolda çətinliklərlə qarşılaşırlar. Mənim də məqsədim onların bu suallarına cavab vermək, onları düzgün istiqamətə yönləndirmək ki, qarşılarına proqramçı olmaq məqsədini qoyanlar, necə deyirlər, məqsədlərinə nail ola bilsinlər. Biz hal-hazırda bəzi kitab mağazaları ilə danışıqlar aparırıq. Yəqin ki, yaxın günlərdə kitab mağazalarında bizim kitabı görə biləcəklər. Bundan əlavə, kuryer vasitəsilə də çatdırmağı və poçt vasitəsilə də Azərbaycan istənilən bölgəsinə çatdırmağı planlaşdırmışıq. Kitabın Facebook səhifəsi var. Oradan kitabla bağlı yenilikləri və digər məlumatları oxucularımız əldə edə bilərlər. Müəllif bildirib ki, proqramçı olmaq istəyənlər üçün kifayət qədər kurslar var və gənclər bundan yararlana bilər. Rəşad Bayramov, Samir Əliyev, Bugün TV.